15 ildə o işlətdi orada qazı. Taxta qurdular, taxta qurulurdular. Gece gündüz işlənirdi. Bizə dedilər ki, 500 manat puldur. Siləcək kessin. Bizə gətirir ayda sayqaş qoyulandan sonra, həmin sayqaşda da bizim hər əbizə 2000 pul qoydular birimizə. Kanalımıza keçmiş məcburi köçkün hazırda Sabunçu rayonunda məskunlaşmış Fazil Hüseynov müraciət edərək bildirir ki, o məskunlaşdığı zaman 2 ailəlik qaz xətti çəkiblər. Daha sonra ərazidə olan bir neçə yerə eyni qaz xəttindən birləşmə edilib qaz çəkiblər. O buna etiraz etdikdə isə sizin üçün problem deyil, borcunuz dövlət tərəfindən silinəcək deyilib. Lakin sonradan onlara qaz sayğacı qoyulan zaman 2000 manat ayrı-ayrılıqda pul yazılıb. Hər dəfə 4 manat qaz pulu vurduqda isə 2 manat borca çıxılır. Şikayətçi bununla bağlı aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticəsi olmayıb. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək kömək istəyir. Daha ətraflı şikayətçinin öz dilindən eşidir. Abi mənim, salam. Mən Cəbrayil rayonunun Hasanlı kəndində məcburi köçkünəm. Biz o vaxtı sabunçuyə bizi gətirdilər bura, yerləşdirmişdilər. Bizi gəndirir, ofşu burada bir qaz çəkdilər. 2 nəfərə. O qazı da burada qoyulandan sonra, bax burada bu form, bax bir burada çəkilmişdi o qaz. Gəldirir, bizi orada 2 yerə çəkdilər, verdilər. Oradan da bir yerdə çex var. O çexə çəkdilər, verdilər. Hətta mənim qonşum o qazı çəkənə də dedi ki, bu 2 nəfərlikdir. Sən bunu çexə nə üçün verirsən? O da dedi ki, sizin nəyinizin lazımdır ki? Sizə lazımdır qaz, sizin qazını verir, dövlət təhsil qazını silir. Sizlik deyil. Sonra da 5 ildə o işlətdi orada qazı, taxta qurulurdular, taxta qurulurdular. Gece gündüz işləndirdi. Sonra da o çex bağlandı, getdi. Gedəndən de sonra bizə dedilər ki, 500 manat puldur. Siləcək kessin. Tutacaqlar sizə. Bizə qol çəkdirdilər, sonra da biz baxdıq ki, bizə gətirir ayda sayqaş qoyulandan sonra, həmin sayqaşda da bizim hər əbizə 2000 pul qoyulur birimizə. O çəx da bağlandı, getdi. İndi biz hala şikayət edirik, bizə cavab verən yoxdur, o pul da bizə ödədirlər. Bizim imkanımız yoxdur o pul ödəməyə. Mən xahiş edirəm ki, bu işə bir əncəm qoyulsun. Belə olmaz axı. Gəlin xahiş edirəm, bunu burada göstərin, baxın, orqanlara da bildirin. İki yerə də müraciət eləmişəm, qaz zarasına müraciət eləmişəm. Deyirlər, gəl, yerini araşdıracaq, 2-3 ildir gəlmirlər. Hətta prezident aparatına da yazmışam. Oradan da cavab gəlir ki, sizin sənətinizi göndərmişik Sokarlara doğru. Sokardan da gəlir, yoxlamayıblar. Yoxlamıyor, bizə deyir ki, bizim uşaqlar da gəliblər, yerində araşdırırlar. Bunu necə araşdırırlar ki, bizim özümüz orada iştirak eləməmişik. Nə vaxt gəliblər, biz bilmirik. Məsələ ilə bağlı Kanal 13 olaraq Azərqaz İstehsalat Birliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsi ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, sözü gedən məsələdən xəbərdardırlar və yaranan borcla bağlı Azərqaz tərəfindən heç bir qanunsuzluq edilməyib. Abonentlərin işlətdiyi qaza uyğun olaraq pul hesablanıb. Sözü gedən abonentlərin borc məsələsi 2014-2015-ci illərdən qaynaqlanır, yəni üzü o tərəfdən buraya qədər, indi şahla qədər. Deməli, məsələ nədir burada? Burada deməli kompakt sayğac deyilən sayğaclar var. O sayğaclar tutaq ki, 2 nəfər üçün quraşdırılır, yəni qazın verdiyi mənbədə quraşdırılır, 2 abonent bundan istifadə edə bilir. Və sonda ay ərzində istifadə olan ümumi qazın deməli, ödənişi abonentlərin evlərindəki olan inventarlara, cihazlara görə aralarında bölünür. Və sözü gedən abonentlər arasında da həmin cihazlar, inventarlar araşdırılıb, nəticədə həmin cihazlara uyğun olaraq da onların hər ikisində özlərinə aid olan, cihazlara aid olan ödəniş deməli tətbiq olunub. Yəni məsələ bundan gedir. Burada qeyri-qanuni heç bir hal yoxdur.